Atalar güclü olur övladların gözündə. Atam vardı, heç nədən qorxum yox idi mənim. Atam səni öldürər deyərdim hər sözümdə. Qarşıma çıxanlara atam sözüydü mənim. Uşaqlarla dalaşıb sözümüz çəpləşəndə, atamla qorxudardım, hədəliyərdim onu. Kimsə söz götürməyib, bozarıb sərtləşəndə, yaxasından yapışıb itəliyərdim onu. Zəhmi çox ağır idi, əsl ata zəhmində. Yersiz danışıb, yersiz gülməzdi. Mində bir ata olar, mənim atam tək mində. Dərdlərini heç kimə danışmazdı, bölməzdi. Hər kəlməsi, hər sözü qanun uydu atamın. Nə demək istəyəndə üzündən oxuyardıq. Həyatının kitabı qalın idi atamın. Kədərini, qəmini gözündən oxuyardıq. Evə tez yığışardıq, əl-ayaq çəkilməmiş. Hər şey bəlli olardı qaşlarını çatanda. Dururdu yatağından, dan yeri sökülməmiş. Hamıdan tez oyanmaq vərdiş idi atamda. Ayağının səsindən tanıyardıq atamı. Hələ də qulağımda qalıb o ayaq səsi. Həyatından danışıb kövrəldərdi adamı. Bizim bəsimiz idi onun quru nəfəsi. Hamı salamat idi, qardaş bacı bir yanda. Atalı analıydıq, o vaxt gözəl çağ idi. Çiynimizə qoyardı əlini çətin anda. Hamıdan güclü idik, çünki atam sağ idi. Hamıdan güclü idik, çünki atam sağ idi.